Dostlar, hər vaxtınız xeyir. Bu günlərin biz conditional operators mövzusundan danışacağıq. Yəni şərt operatorları mövzusundan. Gəlin ilk öncə şərt operatorları nədir, nə üçün istifadə olunur, onlar haqqında danışaq. Dostlar, şərt operatorları bizim yazdığımız kodların, bizim qoyduğumuz qaydalar çərçivəsində işləməsini təmin edir. Yəni daha ətraflı desək, şərt operatorları hər hansı bir əməliyyatın mütləq deyil, yəni verdiyimiz şərtdən asılı olaraq icra olunmasını təmin edir. Məsələn, gəlin ilk öncə ə, şərt operatorları mövzusunun if-else variantından danışaq. Məsələn, bir ədəd, ə, daha doğrusu göstərən region bloku təyin edirəm. Məsələn, end region. Və dostlar, burada biz if-else variantında adlarından da göründüyü kimi, əgər əks halda. Yəni nə deməkdir dostlar? Əgər bizim şərtimiz doğrudursa, bunu icra edirəm. Məsələn, bu prosesi icra elə. Yox, doğru deyilsə, digər prosesi icra elə. Yəni əks halda digər hissəni icra elə. Məsələn, yazılış forması bu cürdür. Bu isə bizim skoplarımızdır. Dostlar, deməli burada biz nə yazırıq? Biz bu hissədə mötərizə çərçivəsində şərtimizi verəcəyik. Və ilk öncə onu qeyd etdim ki, şərtimizin doğru olduğu halda, yəni əgər bu hissə doğrudursa, keçsin burada olan əməliyyatı icra etəsin. Bu skoplar çərçivəsində. Yox, doğrudursa keçsin, əks halda digər skoplar daxilində olan prosesi icra etsin və onda qeyd etdim ki, dostlar, birə nəticəyə gələndə bizim şərt operatorumuz, yəni əgər versiyası bizdən true dəyər istəyir, əks halda isə false olduğu halda icra olunur. Yəni bura true olduğu halda keçəcək, yalnız buranı icra edəcək. False olduğu halda keçəcək bu hissəni icra edəcək. Gəlin bunun baxaq necə olacaq. Pəhbəndə qeyd edirəm ki, dostlar, true false olması üçün bu nə olmalıdı? Bu hissədən alınan, yəni burada biz müəyyən əməliyyatlar da apara bilərik. Müqayisə əməliyyatları və s. alınan nəticə bizə true false qaytmalıdı ki, bu şərtimiz icra olunsun. Yəni integer, byte, double və s. olsa bu bizə error xəta bildirəcək ki, yəni mən true false dəyərləri, yəni nəticəm true false olmalıdı ki, mən bilim ki, hansı şərti icra eləyəcək. Və burada bir ədəd e, bool tipində dəyişən təyin edirəm. value bərabər olsun nəyə dostlar və mən bu dəyəri konsoldan alım ki, e, sizin üçün daha, yəni əvvəlki dərslərimizə qayıdış eləyək. Məsələn, true boolin olsun. Niyə true boolin yazdım dostlar? Çünki səbəb ondan ibarətdir ki, biz konsoldan aldığımız dəyər həmişə string tipində olur və biz məcburuq ki, bunu bool bu tipinə çevirək. Və bundan da məlum olduğu kimi konsoldan dəyər almasın. Konsol read line, yəni yazdığımız dəyişənin dəyərini konsoldan oxu. Və biz bu value-nu bu if e, blokunun içərisinə veririk, value, daha doğrusu mötəzənin içərisinə. Və burada dostlar, bu value-nun dəyəri baxın, bool tipindədir. True, false olduğu üçün bu bizə heç bir xəta bildirmir. Yəni bu value bizə true gələcəksə, bu if-in içərisindəki, e, scope-un içərisindəkindəni icra edəcək yəni əməliyyatı və bura da nə yazaq? Console write line. Nə yazırsan? Dostlar, konsola yazdırma variantları da var. Məsələn, belə yaza bilər. Əvvəl belə yazırıq da, məsələn, value, yəni ötən dərsdə plus, məsələn, hər hansı bir string data, misalçı. Amma gəlin bunun daha ideal variantını yazaq. Dollar işarəsi qoyub dırnaq açsıqda, dostlar. Və biz bura string datamızı yaza bilərik. Məsələn, value ıı, dəyişəninin dəyəri nədir? Bizim dəyər value-nun özü olduğu üçün, yəni bizə gələn true false yazdırmamamız üçün və bura elə value-nun özünü veririk, dostlar. Yəni dəyişən istifadə eləməyimiz üçün bu mötərizə çərçivəsində verir. Bu gördüyümüz bu mötərizələr çərçivəsindədir. Bunu bu bizə dəyişən kimi götürəcək. String data kimi yox. Və bunun sonunda nöqtə vergül qoyuram. Burada nə oldu, dostlar? Bu əgər bool tipi, yəni konsoldan bizdən yalnız true false dəyərləri alacaq true olduğu halda deyəcək ki, value dəyişəninin dəyəri value-nun özü nədir? true. Truedusa deyəcək truedur. Əks halda isə bura nə yazdıracaq? Deyəcək ki, value dəyişəninin dəyəri falsedur, çünki əks halda bizdə nə qəbul elir? False dəyəri qəbul eləyir. Gəlin proqramımızı run edəyin və buna baxın. Gördüyünüz kimi dostlar, biz dəyəri konsoldan true və ya false qəbul etməli. Məsələn mən bura yazıram true. True yazdım. Görünür ki, dostlar, nə çıxdı? Value dəyişəninin dəyəri true. -dür. Və bunu false yazsam isə keçəcildi. Yəni true olduğu üçün kessi buranı icra elədi və deyir true-dur. False olsa deyəcəkdi false. -dür. Gəlin indi isə biz ə, tutaq ki, bizim bir şərt deyil, bir neçədən şərtimiz var. Məsələn, bunu necə yazmalıyıq, dostlar? Bunun digər variantı else if Yəni adından nə, necə tərcümə olunur dostlar? Əks halda əgər. Yəni deyirik ki, əgər bu doğrudursa, icra elə. Doğru deyilsə, əks halda əgər. Yəni doğrudelsək, əks halda əgər ikinci şərtimizi verdik. Yəni keç ikinci şərtimizi icra elə. Məsələn, bunu necə yazaq? Bunu ə, məsələn, kommentə atağım dostlar. Bir dənə ad, dəyişən təyin edəyin. int ə, a = 23 Və bura dostlar, true olması üçün true false olması. Mən bura A yazıram, görürsüz bu error verir. Səbəb nədir? Integer tipindədir. If bloku bizə nə qəbul elirdi? Boolean tipində dəyər. True false olmalı idi. Və biz burada müqayisə apararaq yaza bilərik. A bərabərdirsə 23. Bərabərdirsə, yəni ötən ə, dərsimizdə keçdimiz nə deyirdi? Yəni bunun bərabər olub olmadığını. Geri nə qaytarır bu müqayisə əməliyyatı? Yəni müqayisə operatoru true false bərabərdirsə true qaytaracaq, bərabər deyilsə false qaytaracaq, keçəcək digər şərtə. Və burdan da bir dənə yazaq a e, > 20-dən. Əks halda isə e, keçəcək bu hissəni icra edəcək. Və deyirik ki, dostlar, a 23-ə bərabərdirsə desin ki e, bura nə yazaq? Elə desin ki, a dəyişəninin dəyəri 23-dür. a-nın dəyəri 23-dür. A-nın dəyəri 20-dir. Əks halda əgər ə, bu şərt ödənməsə keçəcək buna. A 20-dən böyük isə desin ki console.writeline. Nə desin? A 20-dən böyükdür. A 20-dən böyükdür. Ə, növbəti isə dostlar əks haldadır. Yəni əgər bunların heç biri ödənməsə deyəcək ki a 20-dən 20-dən kiçikdir. a 20-dən yazaq ki, ya, nə 23-ə bərabərdir, nə 23-ə bərabərdir, nə də 20-dən böyükdür. Böyükdür. Belə yazaq, daha başa düşülsün. Və dostlar, proqramımız run olduqda ilk öncə bizə nə işləyəcək? Bu bu hissə. Gələcək a-nın 23-ə bərabərdim? Bəli. Və ikinci olaraq da bu hissəyə baxmayacağıq. Çünki bu şərtimiz əks halda gəlirdi. Yox, bu səf olsa, yəni keçəcək əks halda əgər ikinci versiyasına. a 20-dən böyükdü? Bəli. Demə, burada da şərtimiz şey ödənilir, trudur. Burada da bizə trudur. Sadəcə olaraq dostlar birincini icra eləyəcək. Əks halda əgər yəni bu deyir ki, birinci doğru olmadıqda halda bunu icra eləsin. İkinci isə bunun false variantını icra eləsin. Gəlin proqramımızı run eləyək indisə. Yəni bunu yazmağımın səbəbi nədir? Yəni bunu özüm belə hər ki şərti doğru yazdım ki, bu biz 2 dənə if variantında yoxlayacaq və bunlar arasında fərqi başa düşəcəsiniz. Göründüyü kimi sadəcə olaraq birinci şərtin də dəyəri çıxdı ki, a-nın dəyəri 20-dir. Amma ki a 20-dən böyük olduğu halda çıxmadı. Çünki deyir ki, əks halda əgər, yəni A ə, birinci şərt ödəməsə bunu icra elə. Amma ki biz buradan else sildikdə, bununla əmələ gətirir. Deyir ki, əgər bu doğrudursa icra elə. Əgər bu doğrudursa icra elə. Yəni hər kəs də əgər olduğundan, hər ikisi də icra eləyəcək, yəni. Və görünür ki, nətcə hər kəsdə true olduğundan, nəticəmizin hər ikisi ekrana çıxacaq. Yəni səbəb də, yəni else ilə 2 dənə if-in fərqləri də bundan ibarətdir görünür kimi a 20-dən böyükdür a-nın dəyəri 23-dür. Ümid edirəm bunu da başa düşdünüz. Növbət operatorımızsa ternary operatordır. Region dis n region. Dostlar, bu günlər biz ternary-dən if else -si keçəcəyik. Növbət də isə switch-switch expression keçəcəyik. Yəni bu operatorların ardını Çünki vaxtımız qalmadığı üçün e, bunları izah edəcəm, həm də ki sizin daha yaxşı başa düşməyiniz üçün bunu iki hissəyə böldüm. Və burdan ternary operatorı necə olur? var result yazaq. Bərabər olsun nəyə? Dostlar, ternary operatorında şərti ilə yəni e, if else-dən fərqi nədir? Biz e, bunu daha uzun if else blokları şəklində deyil, bir sətirdə yazaraq həll edə bilərik. Və onda gedəyim ki, dostlar, ternary operatorın başqa ə, şeyləri də var. Yəni ə, bu formada tətbiq olunur və başqa yerlərdə də istifadə olunur. İndi onunla növbətdə səsə də keçdikcə izah edərəm. Və buradan yazıram. A-nın dəyəri gəlin bunları şeyatım ilk öncə. Kommentariya. A-nın dəyəri nədir, dostlar? 23. Və burdan deyirəm ki, A böyükdürsə 20-dən. Əgər və konsola çıxarsın nə? A 20-dən böyükdür. Əks halda qoşa nöqtə qoyuram və yəziram ki, a ə, məsələn nə olsun? 20-dən böyükdür. 20-dən böyükdür. Deməli dostlar, ə, bu necə oldu? Baxın, bunu izah edim. Biz ilk öncə bu a > 20 bizim if else-in hansı hissəsidir? Bu hissə SQL operatorı bizim if operatorumuzun əvəzidir. Yəni əgər a 20-dən böyükdürsə ekrana çıxarsın bunu. a 20-dən böyükdür. Bu hissə isə bizim bu gördüyümüz konsola yazdığımız hissədir. a 20-dən böyükdür. Bu qoşa nöqtə isə bizim bu əks-salda operatorumuzu izah edir. Yəni əks-salda a 20-dən böyük deyil ekrana çıxarsın və dostlar ilk öncə onu da nəzərə alın ki, bu ternary operatorunda alınan nəticəni hər hansı bir dəyişənə mənimsədirik və e, yəni true olduğu halda bu hissə icra olunacaq, false olduğu halda bu hissə və bunu çapə veririk. console. yoxsa əks halda bizə nəticəni göstərməyəcək. Və bura yazaq result və həmin dəyişəni çapə verdik. Yəni mənimsətmə operatoru vasitəsilə. Yəni alınan dəyişəni hər hansı bir e, Yəni alınan dəyəri hər hansı bir dəyişənə mənimsətdik, daha doğrusu. Və ekrana çapa verdikdə görə bilərik ki, ə, a dəyşəni 20-dən böyük olduğu üçün birinci hissə, yəni doğru halda ə, icra olunacaq və a 20-dən böyükdür çıxdı. Və dostlar, il keçən də onu da qeyd etdim ki, alınan nəticəni biz bir dəyişənə mənimsətdiyimizdən, yəni bu ə, bir tip dəyişən qabili, ya intdir, ya stringdir və s. yəni bunun if tərəfi, yəni əgər tərəfi hansı tipdə data qaytarsa, əks halda tərəfdə olmalıdır. Məsələn baxın. Deyirik ki, əgər a 20-dən böyükdürsə bizə a-nın özünü qaytar. Əks halda, yəni qoşa nöqtə sor, əks halda a 20-dən böyük deyil. Görürsüz dostlar, bu bizə qızartdı. Səbəb nədir? In between int və string, yəni implicit eləmir int-n string ikisinin arasında qaltdı. Deyir bilmirəm hansını çıxardım. Amma biz bunu Nə etməliyik? Hər kəsə eyni data eləməyimiz üçün nə edə bilərik? Integer tipini string şəklində ekrana çıxara bilərik. Bunu da necə edərdik? Convert to string metodumuz var idi. .ToString yazaraq e, skop mötərizə açırıq. Bu mötərizə də bizdə konstruktor işarəsidir. Bunu növbətdə səhrlərdə, yəni OP-də keçiləcək. Və alınan A-nın dəyəri nədir? 23. A dəyəri 20-dən böyüksə 23 ekrana çıxar, amma string data şəklində. Integer tipində yox, string şəklində. Baxın, üzərinə gəldin nə deyir? String. Stringin səsinə, yəni integer to string, yəni to string-lə çevirdin, sən bunu string-ə. Yəni datanı da string formatında çıxaracaq ekrana və biz bunun üzərində hər hansı bir hesablamanı apara bilmərik. Çünki string tipindədir. Həş sağda isə A20-dən böyük deyil, çıxacaq. Yəni dostlar, bu dərsimiz bu qədər. E, yəni çox uzatmaq istəmirəm. Göründüyü kimi 20 dəyəri də çıxdı. Növbədə sizə switch switch expression mövzusuna keçəcəyik dostlar. Yəni bu qədər. Sağ olun. Növbədə sizlə də görüşənədəyəm.